Əslbiyat nazımımıza publisistik üslubla davam etdiririk. Dediq ki, bədii üslub bədii təfəkkürü ifadə edir. Elmi üslub isə elmi təfəkkürü ifadə edir. Bəs publisistik üslub hansı təfəkkürü ifadə edir? Publisistik üslub adından göründüyü kimi, publiksist ictimai deməkdir. İctimai təfəkkürü ifadə edir. Deməli, bədii üslub bədii, elmi üslub elmi, publisistik üslub isə ictimai təfəkkürü ifadə edir. Davam edək. Başın bir də qeyd etmişəm. Milli ictimai təfəkkür ifadə edir. İki formada olur. Şivan formada biz radio-televiziya vasitəsilə, yazılı formada isə qəzet və jurnallar vasitəsilə informasiyanı əldə edirik. Mətbuatdan formalaşdığı üçün buna mətbuat dili, qəzetlər vasitəsilə çatdırıldığı üçün qəzet dili və televiziya dili də deyilir. Ən keç yaranan üslubdur. Əsası 1875-ci ildə ilk qəzetin yaranması ilə qoyulmuşdur kechiririk politistik üslubun əsas açar sözlərinə, yəni əsas xüsusiyyətlərinə. Birinci əsas xüsusiyyəti kütləvriklidir. Bu nə deməkdir? Yəni informasiya harada çatdırılmasının aslı olmayaraq elə bir formada çatdırılmalıdır ki, hər kəs tərəfindən başa düşünsün. Yəni kütlə informasiyanı başa düşməli. Məsələn, hər hansı bir Xəbərlər proqramında Qarabağ azad olundu deyirsə, əlbəttə ki, bu cümləni evdə olan körpə uşaqdan başqa hər kəs başa düşür. Deməli, kütləvilik prinsipi elədir ki, mütləq kütlə verilən informasiyanı başa düşməlidir, anlamaldır. Anlaşılıqlıq və aydınlıq demək olar ki, eyni xüsiyyətdir. Bu üsulla yazılan hər hansı bir informasiya, çatdırılan hər hansı bir informasiya kütləyə kütləyə nəzərən yazılırsa mütləq anlaşılırda aydın olmalıdır ki, onu hər kəs başa düşsün. Mütləq aydın və anlaşılır şəkildə çatdırılmalıdır. Sonra təsvir və analitik şəkildə şərh edilməlidir. Bu nə deməkdir? Həmişə bir informasianın çatdırılması təsvirdir. Amma onun müəyyə təhlillər edilməsi və yaxud da şərh edilməsi bu analitikdir. Məsələn, hava proqnozunu təqdim edən şəxs Məsələn, sabah havanın qarlı olacağını qeyd edir. Bu təsvirdə. Amma ə, hava proqnozunu aid hər hansı bir mütəxəssis havanın necə olacağını daha dəqiq göstərirsə, məsələn, hazır bölgələrimizə qar yağacağını və ya hələ neçədə qarın yağmasını qeyd edirsə, şərh edirsə, bu analitiktir. Deməli, verilən informasiya iki formada təqdim edilir. Bir təsviri yolu ilə, bir də analitik yolu ilə. Təsviri verilən informasiyanın sadə çatdırılmasıdır. Analitik isə verilən informasiyanın şərh edilməsi, təhlil edilməsidir müəyyən bir mütəxəssis tərəfindən. Sonra çatdırılan, hə, deməli çatdırılan informasiya təsirli, emosional olmalıdır. Bu nə deməkdir? Yəni ə, ə hər hansı bir informasiya çatdırılarkən biz həmin insanı görürüksə, məsələn, televiziyada və ya yaxud radioda səsinə eşitdiriksə, verilən informasiyanı elə bir formada çatdırmalıdır ki, insanlara təsir etsin. Məsələn, Qarabağ azad olarkən görürük ki, görürük ki, televizya qarşısında xəbərlər proqramının aparanlar ə e, necə formada çatdırırlar. Həmin informasiyanı necə formada? Bəziləri ağlayıbdı və yaxud da bəziləri nitki poz, nitki tuturdu. Yəni insan necə, o sevin, insan necə təsir edirdi. Hər hansı bir və yaxud da hər hansı bir yerdə bədbəh hadisə baş verib, ev yanıb və yaxud da e, hər hansı bir qəza hadisəsi baş verib. Əlbəttə ki, onu təqdim edənlər gülə cürə, gülərək cürə, təqdim etməməlidilər. Meyn bir emosiyona təqdim etməlidilər ki, həmin e, Baş verən hadisə insanlara təsir etsin. Deməli, 5-ci oxsəyətimiz nədir? Təsirli və emosiyana hadisəni çatdırmalıdır. Sonra lüğət tərəfi, lüğət tərkibi həm tərəfindən başa düşülməlidir. Yenə burada ümümlük sözlər işlənməlidir. İnsanlar bütün kütlə üçün yazılırsa, deməli biz burada bədii üslubda olan, obrazlığa, elmi üslubda olan ağır terminlərdən istifadə edə bilmərik. Bilirik ki, mücərrəd obrazlığı daha çox bədii üslubu əsər yazanlar və yaxuta əsər oxuyanlar daha çox başa düşürlər. Ağır terminoloji yanaşa isə həmin sahə ilə məşğul olanlar başa düşürlər. Deməli, buğa tərcibə tər həm tər tərəfindən başa düşülməsi üçün ümmişdək sözlərdən istifadə edilir. Sonra xalq danışıq dilinə yaxındır. Qeyd etmişdi. Bədii üslubda xalq danışıq dilinə yaxındır, publisistik üslubda xalq danışıq dilinə yaxındır. Bu üslub, yəni bu üslub xalq danışıq dilinə yaxın olduğu üçün ümumxalq dilində gedən dəyişmələr, ə, yeniləşmələr bu üsluba, üslubda gedən dəyişmələr isə ümumxalq dilinə təsir edir. Bir də qeyd edirəm. Deməli, xalq dedi ki, bu üslub xalq danışıq dilinə yaxındır. Xalq danışıq dilinə yaxın olduğu üçün xalq danışıq dilində gedən proseslər bu üsluba İstiqbadə gedən proseslər isə ümumxalq dilinə, ümumxalq danışıq dilinə təsir edir. Sonra, dəqiqdir. Elmi sux kimi publisistik üslubun mütləq dəyidir. Yəni hər hansı bir informasiyanı harda çatdırılmasından əhsə olmayaraq mütləq dəqiqləşdirib sonra çatdırmaq çatdırmaq lazımdır. Yəni hər hansı bir qonşudan eşittikləri yaxud hər hansı bir dostlarımın eşittikləri informasiyanı digə çatdıra bilməzlər. Mütləq həmin informasiyanı dəqiq formada çatdırmalıdılar və hər hansı bir dəlillərə əsaslanaraq Mənim bir mənbələrə əsaslanaraq o informasiyanı çatdırmalıdılar. Məsələn, hər hansı bir hadisə baş veribsə, qeyd etdiyim kimi, qəza hadisəsi baş veribsə, hadisənin baş verdiyi yerdən müəyyən bir fraqment və yaxud da müəyyən bir hissə göstərirlər ki, insanlar hadisənin hadisəni daha dəqiq görsünlər. Davam edək. Dedi ki, publisistik üslub ictimai etik formasıdır. İctimai etik formasıdırsa, deməli bu üslub digər üslublarla e, digər üslubların əlamətlərini daşıyır. Yəni onların ortaq cəhəti vardır. Bu üslublar hansılardır? Bədii üslubdur. Ona görə bədii publisistik üslublar vardır. Elmi publisistik üslub vardır. Və rəsmi publisistik üslub vardır. Bədii publisliyə aiddir ot və feyl antonlar bilirsiniz o tip feleytonlar kim yazır? Hər hansı bir sənətkar. E, məsələn, şair yazsın. Yazsıdsa bu bədii sübuta aiddir. Onun qəzet jurnalda təqdim edinlərsə bu fəstiq sübuta aiddir. Deməli, bədii publisistik sübuta nə aiddir? O tip feleytonlar. Sonra elmi publisistik. Elmi publisistik üslubəsi elmi məqaləyə aiddir. Bu nə deməkdir? Yəni hər hansı bir alim quruğunu kəşf edir. Hər hansı bir texnikanı və yaxud da quruğun kəşfidir. Kəşf etdikdən kəşf sonra insanların bilməsi üçün əlbəttə bunu publisistik publisistik üsuldan istifadə edərək insanlara çatdırmalısı lazımdır. Yəni hər hansı bir nə isə kəşf etmişəmsə mən, insanların tanış olması üçün bunu mütləq ya qəzetdə verməliyəm, ya da jurnalda verməliyəm, ya da televiziyada verməliyəm ki, insanlar bu ə, kəşf etdiyim hər hansı bir şeylə tanış olsunlar. Son, respublika publisitika isə bəyanat aiddir. Qeyd etdiyim kimi, ümumxalq e, demək publisistik üslub xalq danışıq dilinə yaxın olduğu üçün ümumxalq dilində gedən proseslər, dəyişmələr publisistik üslub, mətbuatda gedən proseslər isə ümumxalq dilinə təsir göstərir. Qeyd etdiyim kimi, publisistik üslub həm şifahi, həm də yazılı formada olur. Məişət üslubu nədir? Məişət üslubu gündəlik həyatda insanların istifadə etdikləri ünsiyyət dilidir. Yəni gündəlik insanların, yəni insanlarla danışdığımız üslub məişət üslubudur. Məişət üslubu xalq danışıq dilidir. Amma xalq danışıq dilinin səliqə, səhmanlıq, qayda-qanunlu formasıdır. Bir də təkrir edim, məişət üslubu nə oldu? Məişət üslubu gündəlik həyatda istifadə etdiyimiz üslubdur və xalq danışıq dedi. Xalq danışıq dilinin qayda-qanunlu eləcə də səliqə-sahmanlıq formasıdır. Sonra məhşət üslubunda nə əsasdır? Məhşət üslubunun əsas xüsusiyyətlərindən biri sərbəstlikdir. Lakin burada sərbəstlik dilikdə necə gəldi sözləri işlətmək demək deyil. Bu növ məhşət üslubu nə kitab-qəzet dili deyil, yaxud da ki, məhəlli məhəlli sözlərin ifadə olunduğu bir dil deyil. Sonra Təbillik. Təbillik digər digər sadəlik. Yəni testlərdə təbillik əvəzinə bəzən sadəlik də görə bilərsiniz. İnsanlar arasında ünsiyyətdir dedi, ünsiyyətdir dedi. Ünsiyyət dili isə deməli bu təbii formada olmalıdı, sadə formada olmalıdı. Sonra yığacamdı. Ən geniş yayılmış üslubdur. Ən kütləvi üslubdur. Bizə desələr ki, ən kütləvi üslub hansıdır? Məişət üslubudur. Bəs biz kütləvilik digər hansı üslubda gördük? Publisistik üslubda. Publisistik üslubda ə gəmi kütləvidir. Amma ən kütləvi üslubumuz əlbəttə ki məhşət üslubudur. Sonra yalnız şifahi formada olur. Baxın, keçdiyimiz üslublardan bədi elmi, publistik üslub həm şifahi, həm yazılı formada olur. Məhşət üslubu yalnız şifahi formada olur. Rəsmi şicizari üslub isə yalnız yazılı formada olur. Arfəb normal əsasdır. Dili ya xəfif formada olur. Xəfif formada olursa, əlbəttə ki, sözləri düzgün tələffüz etmək əsasdır. Yəni arfepik normamız əsasdır. Dialoqun etikdir. Dedi ki, insanlar arasında gündəlik həyatda istifadə etdiyimiz nitqdir. Bilirik ki, dialoqun etikdə yəni nəzərdə tuturuq, tuturuq dialoqlar. Dialoqlarda ən azı 2 nəfərin nitqidir. Deməli, Məişət üslubu dialoqun əsasıdır. Sonra söz cümlələrdən, yarımçıq cümlələrdən geniş istifadə olunur. Bu nə deməkdir? Məsələn, deyir ki, dərsə öyrənmisən? Deyir ki, hə, yaxud da ki, əlbəttə, bəli, yox. Yəni təsdiq və inkar ifadələrindən istifadə edir, bəzi modal sözlərdən istifadə edir. Söz cümlələr bunlardır. Yarımçıq cümlələri nədir? Məsələn, deyir, demək əvəzinə ki, mən sabah işə gedəcəyəm, deyir ki, gedəcəyəm. Və yaxud mən sabah dərslərimi Təvəssüflərlə məşğul olacağam, dərslərimi dəcəm özümə sizə edəcəyəm. Sonra mimika jest bu üçün xarakteriktir. Ümumiyyətlə hər hansı bir insanla danışırıqsa, mimikasız heçsiz danışa bilmərik. Mütləq mimikadan, jestdən istifadə etməliyik. Əgər jestdən istifadə etməm etmə, etmiriksə də, mütləq üz hərəkətlərindən, yəni mimikadan istifadə etməliyik. Sonra dialoq distinkt formatıdır. Bu nə deməkdir? Məcət sübutu onun dialektüstü nitq forması olması o deməkdir ki, yenə yəni burada dialektlərdən çox az istifadə edilir. Sonra davam edək. Nitq normaları daha çox bu üslubda pozulur. Deməli, dedik ki, bütün funksiyaların üslubları birləşdirmə xüsiyyət nədir? Ədəbi dilin normalarına tabe olması və ədəbi dili təşkil etməsi. Ədəbi dilin normaları normaları ən çox pozulduğu üslub məcət üslubudur. Sonra Məcəz üslubun ən çox bağlı olduğu üslub hansıdır? Bədii üslubdur. Bilir ki, bədii üslubda obrazların müəyyən bir dialoqları olur, obrazların müəyyən bir dialoq olur. Həmin dialoqlar nə sayılır? Əlbəttə ki, məcəz üslub. Məcəz üslub haqqında onda qeyd etdim ki, əgər bizə desələr, mürəkkəb cümlələrin istifadə bu elmidir. Bu da mürəkkəb cümlə. Bilirik ki, qrammatikada olan mürəkkəb cümlə deyil. Çətir, yəni mürəkkəb cümlələrdən istifadə. Mürəkkəb cümlələrdən istifadə elmi üsbuldur. Amma desə tabeeli mürəkkəb cümlələrdən istifadə, tabeeli mürəkkəb cümlələrdən istifadə məhşət üsbudur. Sonra məhşət üsbulu müxtəlif üsul nümayəndələrini birləşdirir. Bu nə deməkdir? Yəni gündəlik həyatda müəllim, həkim, yazçı və digər üsul nümayəndələri Kimdəri həyatda hansı nittən istifadə edirlər? Əlbəttə ki, hansı üslubdan istifadə edir? Əlbəttə ki, məhşət üslubundan istifadə edirlər. Deməli, məhşət üslubu müxtəlif üslub nümayəndələrini birləşdirir. Çünki müxtəlif üslub nümayəndələri yazılarında ayrı-ayrı üslublardan istifadə etsələr də, şifain ittiklərində məhşət üslubundan istifadə edirlər. Sonra hər hansı bir əsər verilirsə, bu bədii üslubdur. Hər hansı bir əsərin səhifəsində olan dialoqlar verilirsə, bu artıq məişətdir. Sonra məişət üslubunda cismin zaman şəkilçisi mış şəkilçisinin əvəzinə mış şəkilçisinin əvəzinə deməli ıq şəkilçisindən istifadə edilir. Məsələn, gəlmişdi əvəzinə gəlmişdi əvəzinə deyirlər ki, gəlibdi. Yazmışdı, yazıbdı. Bundan başqa. Feili bağlama əvəzinə feilin təsriflənən formaları istifadə edilir. Məsələn, o dərslərini dünən oxuyub gəldi əvəzinə deyirik ki, o dərslərini oxudu və gəldi. Sonra bağlayıcılardan çox az istifadə olunur. Deməli, laçəti istifadə edilmir. Sonra deyək qeyd etdik, dey təbəli mürəkkəb cümlələrdən istifadə edilir. Üçün qoşması ə, üçün qoşması əvəzinə yönlük hallı, yönlük hal şəkilçisi söz işlənir. Məsələn, o çatdan şəhərə oxumaq üçün gəlir əvəzinə deyilir ki, oxunmağa gəlib, yazmağa gəlib, məsələn, idmanla məşğul olmağa gəlib vəs-əyram. Bunun başqa dialoqlar istifadə ondan frazeoloji birləşmələrin ad isəsi düşür. Bilirik ki, frazeoloji birləşmələr ad və fel hissəsindən ibarət olur. Əgər iki hissəli frazeoloji birləşmənsə, birinci hissəsi ad hissə, digər hissəs isə, digər hissəsi isə fel isə adlanır. Və dediyim ki məhşət cütbündə frazeoloji birləşmənin adı hissəsi düşür. Bu nə deməkdir? Məsələn, sual veririk ki, dərsə qulaq asdınız? Deyir ki, asdıq. Və yaxud da dərsə başa düşdünüz? Deyir ki, düşdük. Yəni fel hissəsi saxlanaraq fel hissəsinə cavab verilir. Yəni fel hissəsindən cavab şəklində qeyd olunur. Və nəhayət, rəsmisizlə məzrası, məşimiz Şizal slublan davam edirəm. Deməli, rəsmi Şizal slub rəsmi və hüquqi sənədlərin dilidir. Yazılı formada olur. Yalnız yazılı formada olur. Bədii elmi publisistik üslub həm yazılı, həm şifahi formada olur. Məcəz üslub yalnız şifahi formada olur. Rəsmi şizal üslub isə yalnız yazılı formada olur. Sonra rəsmi şizal üslubda fikir standart formada və yığcam şəkildə verilir. Şəxsiz cümlələrdən geniş istifadə olunur obrazlı ifadələrdən istifadə edilir. Bəs obrazlı ifadələrdən hansı üsbulda istifadə edilir? Bədii üsbulda. Hətta bədii üsbulun ilk şərti obrazlı, emosional olmasıdır. Emosionallığın digər adı isə ekspressivdir. Yəni emosionallıq termini əvəzinə bəzən ekspressiv terminindən terminləndə istifadə edilir. Sonra rəsm işi zərs üsbulda arfaik lektika, əski sintaktik konstruksiyadan uzun zaman qorunub saxlanılır. Bu üsbulda işlədilən söz Amin xəbər vacib şərt şəhz şəklində olur. İnkişafı son dövrlərlə bağlıdır. Bunun səbəbi dövlətçili müstəqilliyi ənelərinə getdikcə inkişaf etməsidir. Bilirik ki, Azərbaycan müstəqilliyi 1918-ci ildə qəbul etdi, amma bu uzun sürmədi. 1920-ci illərdə SSR-nin tərkibinə daxil oldu. İkinci dəfə müstəqilliyimizdən sonra rəsmi şıçar üslub, yəni yazılan sənədlər əlbəttə ki, Azərbaycan dilində yazıldı. Ona görə də deyirik ki, rəsmi şıçar üslubun inkişafı son dövrlərlə bağlıdır. Lüğət tərkibi yığılsam, sintaksisi nə qədər məhduddursa, normallığı da o qədər möhkəmdir. Deməli, lüğət tərkibi yığıcamdır, sintaksisi məhduddur, amma normallığı möhkəmdir. Sonra rəsmi şıçar üslub iki yerə bölünür. Yəni iki forma təzahür edir rəsmi sənədlər formasında və işçiyə sənədlər formasında. Rəsmi sənədlər hansılardır? Konstitusiya, qanun, qərar, məcəllə, sərancam, fərman, əmr, əsasnamə və nizamnamə. İşçiyə sənədlər hansılardır? Tərcümə, hal, ərzə, arayx, izahat, elan, protokol, akt, reklam, anatomiya, vəd və çarətnamə. Və Burada olan protokol və akt bəzən rəsmi sənədlərə sayla bilər. Sonra. Rəsmi və işçiyə sənədlər arasında fərqlər nədir? Rəsmi sənədləri hüquqi məzmuna malikdir və tarixə əhmiyyət daşıyır. İşçiyə sənədlər hüquqi məzmuna malik deyil, tarixə əhmiyyət daşımır. Sonra rəsmi sənədlər həcmcə böyük olur, işçiyə sənədlər həcmcə kiçik olur. Sonra rəsmi sənədləri məsul şəxs tərəfindən hazırlanır və möhürlənir. E, İşçi hüquq sənədləri isə fərdlər tərəfindən də hazırlanə bilər. Yəni hər hansı bir şəxs araş yaza bilər, əlbəttəcə elan yaza bilər və yaxud da reklam hazırlaya bilər. Sonra dövlətləarası dövlətlər daxil dövlətləarası dax və dövlət daxili münasibətləri tənzimləyən rəsmisənədlər, mütəxəssislər tərəfindən hazırlanan rəsmi sənədlər, möhürlənir əlbəttəcə rəsmi sənədlər.